dinləyicilər, o videomda sizə badamın həqiqətən də gec çiçəklədiyinin bir uz göstərəcəm. Görürsünüz ki, bu həmin badamdır ki, öz bir tərəfdəki budağın üzərində meyvələri, axır çiçəkləri tökülüb, o bu tərəfdə yeni çiçəklər açır. Bu badamı mən calaq vurmuşam bir tərəfdə. Ona görə də iki hissədən ibarətdir. İndi bu ayın 5-də bir tərəfi çiçəkləyib. O biri tərəfi 20 gün, demək olar ki, 15 gün bundan tez çiçəkləmişdi. Bu gec çiçəkləyən badam çox böyük imkanlar verir. Mən elə bilirəm ki, bu hər bir kimdə bu badam olsa, o görəcək ki, indi mən yayda da meyvəsini də çəkəcəm. Görəcəksiniz ki, həqiqətən də bu çox badam verir.